Salam Doğma kanalının əziz tamaşaçıları. Hər vaxtınız xeyir olsun. Biz sizinlə yenidən ədəb portretlər verilişində görüşürük. Bu dəfə də sözdən, sənətdən danışacaq və bu dəfə də sözümüz, söhbətimiz şeirdən, sənətdən olacaq. Verilişimizin bu sayının qəhrəmanı isə 20-ci əsr Azərbaycan poeziyasının tanınmış qələm sahiblərindən biri. Yaradıcılığı milli mədəni irsimizin ən gözəl daşıyıcıları ilə zəngin olan xalq şairi Osman Sarıvəllidir. Osman Sarıvəlli millətimizin idrak və qəlb xəzinəsinə dərindən bələd olan işıqlı təfəkkür sahibidir. Onun yaradıcılığında doğma təbiətin gözəlliyini, xalqımızın mübarizəsindən soraq verən bədii fikirlərin, nəcib duyğuların poetik tərənnümünü görürük. Səməd Vurğun, xalq şairi. Sənətkarları öyrədirlər ki, yaradılmış eşq, ilham və yarası böyük yazıcı əmək tələb edir. Həyatın mövzuda seçməyi, əsərlər üzərində yorulmadan istəməyi, dil, sul məsələlərinə xüsusi diqqət etməyi məsələt edirəm. Osman Abdullaoğlu Qurbanov, yəni Osman Sarıvəlli 1905-ci il 17 dekabrda Qazax bölgəsinin Şıxlı obasında dünyaya göz açıb. Onun uşaqlığı illəri həddən artıq çətin keçmiş, çörək qazanmaq üçün erkən yaşlarından çobanlıq etmişdi. Hələ yazmağı, oxumağı bacarmasa da, təbiət bəzən onu ehtizaza gətirər, onun varlığına hakim kəsilərdi. İllər beləcə ötüb keçdi. 21 yaşında Qazax pedagoji seminariyasını bitirib, təyinatla 3 il Göyçaydə işləyən Osman 1926-cı ildə Bakıya kursa göndərilir. Daha sonra isə onu təhsilini davam etdirmək üçün Moskvaya göndərirlər. Moskvada o Vurğun, Süleyman Rüstəm, Əli Nazim, Mikail Rəfili və başqaları ilə birlikdə təhsil alır. Həmin dövrdə Osman Sarıvəllinin Şıx Zügərən Atamın oğlu, Xram Uçur, Komsomol ordusuna şeirləri ədəbi ictimaiyyət tərəfindən rəğbətlə qarşılanır və şair Osman Sarıvəlli yaradıcılığında İkinci Dünya Müharibəsi mövzusu əsas yer tutur. Vətəndaşları mübarizəyə, ön cəbhəyə çağırış motivi güclü olan vur başına dönüm vur, sümbül və atnalı, vətən eşqinə, bir damla qan, ağ xələtli qız və başqa şeirlər qələmə alıb. Onu da qeyd eləyək ki, Osman Sarıvəlli 1936-cı ildən Yazıçılar İttifaqında şeir bölməsinə rəhbərlik eləyib. Şairi sevdirən, onun aydın, tez anlaşılan və Əmşəlik yaddaşlarda qalan yazı dili, müraciət etdiyi mövzulardır. Suni pafosa onun yaradıcılığında demək olar ki, rast gəlmək mümkün deyil. Əksinə, hər misrasında həyat reallığı, mənzərələr, bənzətmələr, xarakterlər aynada görünürmüş kimi göz önündə canlanır. Xalq şairimiz Osman Sarıvəllinin poeziyasının öz dadı duzu, öz rəngi və öz ahəngi var. Osman Sarıvəlli şeiri kökünü torpağımızdan, ətrini belə deyək, cücərən otlardan, çiçəklərdən, səsini göylərimizdə süzən quşlarımızdan, nə
nəfəsini iqlimimizdən, şeiriyyətini isə dilimizin ahəngindən alıb. Osman Sarıvəlli ədəbi fəaliyyətə başladığı illərdən öz əməyini, poeziyamızın yüksəlişi və çiçəklənməsi işinə sərf eləyib. Gözəl nəğmələri, lirik şeirləri, poemaları ilə ədəbiyyatımıza yeni hiss və duyğular, yeni motivlər gətirib, onun mövzu dairəsini xeyli genişləndirib. O öz yaradıcılığında xalq poeziyasının nadir incilərindən istifadə edib, bu tükənməz xəzinə əsasında istər məna, istərsə də bədii cəhətdən, belə deyək, özünə məxsus seçilən sənət nümunələri yaradıb. Osman Sarıvəlinin poeziyası öz ruhu etibarı ilə xalqımızın mənəvi aləminə, arzu və istəklərinə çox yaxındır. Bunun başlıca səbəbi şairin xalq həyatına, məişətinə, adət-ənənələrinə, yaşam tərzinə bağlılığıdır. Osman Sarıvəlli bütün varlığı poeziyası ilə xalq yaradıcılığına bağlıdır. O, elin yaradıcılıq çeşməsindən kör-körana qidalanmır. Əksinə, bu qaynaqlardan mənalı tərzdə faydalanır, əsərlərində milli ənənələrimizi çox gözəl uyarla yaşadır. Süleyman Rüstəm, xalq şairi. Osman Sarıvəlli uşaqlıq və gənclik illərini kənddə keçirib. O, kiçik yaşlarından köhnə kəndin acı, qara günlərinin şahidi olub. Özü qoyun quzu otarıb, əzab əziyyətlə böyüyüb. Bəylərin, mülkədarların əlindən kəndlilərin çəkdikləri o, belə deyək, əzab əziyyətləri, məhz o da bir şair, eyni zamanda bir vətəndaş kimi öz üzərində hiss edib, bütün əziyyətlərin canlı şahidi olub. İfadə olunan fikirləri şair, məhz öz dəsti xətti ilə bu cür dilə gətirib. Dumanlı səhərlər, çənli axşamlar, keçəli çadırlar, yeraltı damlar, olduqca məskənim, olduqca yuvam, yamaqlı şalvarım, yamaqlı çıxam. Vüqarlı başımı saldı aşağı, çıxdı gözlərimə qəlbimin dağı, ələmdən, kədərdən qaça bilmədim. Ciyərim həsrətlə alışdı, yandı, könlümü kimsəyə aça bilmədim. Cırıq paltarımdan eşqim utandı. Bənövşəm, sənin də kəsildi ahın. Tikanlar diz söküb sənə əyildi. Yetdi fəryadına əli sabahın. Günəş gözlərinin nəmini sildi. Lətifsən, zərifsən, deməsəm də mən. Ey gözəl xilqəti yamacın, yalın, taxsa da döşünə səni hər yetən, təmiz ürəklərə yaraşır xalın. Digər tərəfdən kənd həyatı ilə yaxınlıq onda xalq yaradıcılığına, xüsusən onun bir qolu olan aşıq şeirinə güclü maraq oyadıb. Kiçik yaşlarından dərin bir heyranlıqla aşıqların sazına, sözünə qulaq asmaq, xalq idrakinin gözəl inciləri olan bayatı və nəğmələri sevə-sevə əzbərləmək, boranlı dağlarda saçaqları buz bağlamış çoban yapıncısının altında nağılları, dastanları dinləmək onu məftun etmiş, sinəsində nəcib hisslər oyatmışdı. Yaddaşımda bir Osman Sarıvəlli yaşayır. El nəfəsli, torpaq canlı, xalq ətirli, təbiət naxışlı, qartal qıylı, tərlan havalı Osman Sarıvəlli. Yaddaşımda bir Osman Sarıvəlli yaşayır. Eldən, obadan, adətdən, ənənədən, sazdan, sözdən, azandan, yaylaqdan, dağdan, binədən söz düşəndə qəlbi kövrələn, ruhu incələn, yanağı allanan,
dodaqları titriyən, yay kimi açılıb sıxılan Osman Sarıvəlli. Zəlimxan Yaqub, xalq şairi. Mən ürək odunu burdan almışam. Başı qarlı dağlar, deyim, demeyim. Sizindir şehrimdə varsa ehtişam, ey vüqarlı dağlar, deyim, demeyim. Köhnə xatirələr qəhr edir məni, yadıma düşəndə deyim, demeyim. Könlüm ayrılmayır, getməliyəm, yox. Əlvida, əlvida deyim, demeyim. Gənclik illərimdən oldunuz mənim, hər dərdimə şərik, deyim, demeyim. Ömrə bel bağlamaq asan deyildir, yenə görüşərik, deyim, demeyim. Qeyd etdiyimiz kimi, Osman Sarıvəlinin poeziyası doğma xalqa, vətənə, zəhmət adamlarına, məhəbbət və məftunluğun gözəl bədii ifadəsidir. O, bədii ədəbiyyata gəldiyi ilk gündən şeirinin, sənətinin mayasını xalqdan almış, onun məna və mahiyyətini, vəzifəsini dərindən duymuş, həyatın dəyişdirici rolunu aydın dərk etmiş, yaşadığı müddətdə yazıb yaratdığı qələmini məhz bu amal uğrunda vətəndaş şair kimi işlətmişdir. Mübaliğəsiz demək olar ki, Osman Sarıvəlli Azərbaycan şeirinə kənd havası gətirdi. Kəndin dadı-duzu, saflığı, gözəlliyi Osman Sarıvəlli qələmi ilə belə deyək, söz sənətimizdə bir daha özünə yer tapdı. Yolum kəndimizə düşdü bir səhər. O gündə məktəbi görməyə getdim. Açıb darvazanı çox ehtiramla o böyük binanı ziyarət etdim. Uşaqlıq çağımı saldım yadıma, şeir dəftərimə xatirə yazdım. Başa getməyəcək axan bu qanlar, vəhşi qırğınlar, vəhşi tamamlar, bir gün döyülənlər, ayaqlananlar, öz intiqamını alar avosta. Vaxt olar, burada dəyişər zaman, damarın döşündən çəkilər. ...1941-45-ci illər müharibəsi başqa şairlərimiz kimi Osman Sarıvəlinin də yaradıcılığında yeni bir səhifə açdı. Bu illərdə onun yazdığı Qafqazdan Dona Doğru, Ukraynalı Dostlarıma, Bir Damcı Qan, Berlinin Darvazası və s. şeirləri xalqa Alman faşizminə qarşı mübarizəyə səfərbər edən vətənpərvərlik nümunələridir. Şairin bu illərdə yazdığı Bu Yer Onun Yeridir adlı balaca bir şeiri müharibə illərində xalqın keçirdiyi ağır günləri əks etdirən gözəl bir, belə deyək, bədii tablodur. Bu şeirdə əri cəbhədə döyüşən cavan bir gəlinin yeni ili qarşılaması təsvir olunur. Gəlin ərinin cəbhədən dönəcəyinə inanır, ona görə də yeni il gecəsi qırmızı paltar geyinir və qonaqları bu paltarda qarşılayır. Masa arxasında hər kəs öz yerini tutur. Lakin gəlin, heç kəs burada oturmasın, bu yer onun yeridir deyə başqa bir stulu boş saxlayır. Şeir bu sözlərlə bitir. Tamada öz nitqinin lap sonunda müxtəsər badələri qaldırın. Bu andan yeni ildir. Hamı durdu ayağa, qaldırıldı badələr, cəbhədəki əskərin sağlığına içildi. Süzüb şəkli, gəlinin tutuldu qaşqabağı, gözlərinə apardı üzü güllü yaylığı. Sonra da qonaqların qəlbi sınmasın deyə düşüncələr içində yaxınlaşdı süfrəyə. Titrədi dodaqları, eşitmədi səsini, sahibsiz piyaliyə vurdu piyaləsini. Beləliklə, qüdrətli şair müharibələrində ana və bacılarımızın yaşadığı istirablı günlərin, onların sədaqət və səbrinin lövhəsini 30 sətirlik bir şeirdə çəkmişdir. Ümumiyyətlə, Sarıvəlli şeirini sözlərlə çəkilmiş lövhə, bir tablo adlandırmaq olar. Müharibə illərində şair Cənubi Azərbaycanda olmuş xalqın güzəranını öz gözləri ilə görmüşdür. Körpə quzu, şair və bağban, panamalı dilənçi, dəvə karvanı, A dostlar kimi şeirlərində o öz doğma vətənində qərib olan, ana dilinə həsrət qalan bacı və qardaşlarımızın halına ağrıyan bir ürəyin fəryadı səslənir. Mələmə, a körpə, mələmə yetər.
Ağırdı bu ahlar, bu iniltilər. Mələm ay quzum, mələm ətəkə. Canıma od düşürsən mələdikcə. Bu şeirə əslində ürək yanğısı da demək olar. Çünki ürək yanğısından, hissdən, duyğudan yaranıb məhz bu bədii nümunə. Dilimizin incəlikləri, imkanları, şirinliyi və məlahəti şairin qəlbində elə qaynamışdır ki, bu qaynaqdan büllür çeşmələr, bəstəsiz nəğmələr süzülür. Osmanın poeziyası optimist poeziyadır. Onun ən gözəl keyfiyyəti xəlqiliyindədir. Osmanın şeirləri bağdan yenicə qoparılmış ətrili bir qızıl gülə bənziyir. Belə bir gülün ətrindən doymaq mümkün olmadığı kimi, Osmanın şeirlərini də oxumaqdan doymaq olmur. Əhməd Seydov, əməkdar elm xadimi. Kömürdən almaz səy, yarpaqdan ipək, daşdan gövhər çıxart, buluddan şimşək, ildırımın məğrur səsini, qumru bulaqların zümzüməsini, zəmilərdən sümbül, baxçalardan bar, dərələrdən vüsət, dağlardan vüqar. Özünlə çiçəkli, güllü yaz gətir, biri aşıq mahnısı, bir də saz gətir. Ana yurdumuzun nəyi var gətir, məhəbbət, sədaqət, etibar gətir. Osman Sərvəlinin yaradıcılığından danışarkən ilk xatırlanan əsərlərdən biri də Gətir oğlum, gətir poemasıdır. Bu əsər müharibə dövründə, 1943-cü ildə yazılıb. Əsərdə konkret olaraq müharibədən, vətən uğrunda vuruşan əskərlərimizin hünərindən, düşmənin insafsızlığından heç nə danışılmır. Şair kənddəki müraciətdə oranın təbiətini, nağıllarımızı, əfsanələrimizi, məclislərimizi xatırladır. Oğluna tövsiyə edir ki, şəhərə dönəndə kəndin mənəvi dünyasını da özü ilə gətirsin. O, şəhərdə doğulub böyüyən oğlu Babəki kəndə göndərir. İstəyir ki, övladı da məhz onun özü kimi kəndi, torpağı və bu torpağın adamlarını, bu adamların mənəvi dünyasını duya bilsin, sevə bilsin. O, oğluna belə müraciət edir. Mən kənddə doğuldum, sənsə şəhərdə. Sən beşikdə yatdın, mənsə yəhərdə. Gözümüz dünya açılır kimi mən çınmak götürdüm. Sen kalmışsın. Çınmak bir adam. Dolandı seneler. Dolandı yerler. Gah donlu, gah çöküşte bulanma çınmak. Zaman hükmeder. Bir garip akşam yolun meskenine düştüler ki. Seni oğlum kimi o yetenlersiz bana baksın hak olmaz. Hoşuna geldi mi köyü kenarına? Gördün mü? Gördün mü köy çınarını? Mahmut İlyemen'in de her gün üstüne çıktın mı kızıp köyünü? Oradan hıramı süzdün mü mevbur? Deli burulganlar korkay burulu. O da hey dolanır bayaktan beri girdaplar içinde sırmanı çöktü. Onları seyredip sunduyacaksan, bakıp bulundan Türk'e çalışan. Hayatında bir kitaplar var. Garip olun, Hüsmeni bacaklı olunlar. Gətir oğlum, gətir əsəri romantik təxəyyülün məhsulu olmaqla lirik, fəlsəfi poemadır. Ayrı-ayrı nəğmələri bir-biri ilə bağlayan yeganə amil şairin özü və düşüncələrdir. Əziz balasını doğma el obalarına göndərən şair çox çəkmir ki, darıxır. Doğrusu ötən günlər, uşaqlığı, yeniyetmə çağları keçən məkanlar kino lenti kimi onun gözləri önündən keçir. O illərin həsrəti, niskili, misralara köçür. Günlər keçirmişəm ağlı qaralı, bəzən gülər üzlü, bəzən yaralı. Yazıq qəm çəkmişəm qış əziyyət, mənə qəst eləyib bəzən təbiət. Poemanın göründüyü kimi hər misrasında öz vətəni, xalqı, torpağı ilə fəxr edən şairin ürək çırpıntıları duyulur. Buna görə də o oğlunun simasında gənc nəslə öz elinə, obasına, vətəninə ürəkdən bağlanmağı tövsiyə edir. Quzum, könlüm kimi uçmaq istəsən, əzəl yaxşı bağlan bu torpağa sən. Məhz elə bu ifadələr, bu misralar da
şairin vətəninə, elinə bağlılığının bir təzahürüdür. Xalqımızın zəngin dünya görüşü məhz Osman Sarvəllinin Gətir oğlum, Gətir poemasında deyək ki, qırmızı xətlə keçir. Elə bu səbəbdən də əsər ədəbiyyatımızın qızıl fonduna daxil olmuş, dönə-dönə xatırlanan poetik bir abidədir. Sevimli şairimiz şeirlərində dönə-dönə vurğuluyor ki, ilham budaqları quruyacaqdır, hər kimin deyil səmayası vətən. Bu dəyərli məntiq, insan, vətən, torpaq məfhumları şairin yaradıcılığında həmişə canlı, inkişafa doğru hərəkət təsviri olunur. Bir sözlə, Osman Sarvəlli poeziyasının müharibə dövrü bir sıra xüsusiyyətlərinə görə məhz o zaman yaranan şairlərin yaradıcılığından xüsusilə seçilir, fərqlənir. Çiçəklər açılsın, sular çağlasın, çağlasın. Çiçəklər açılsın, sular çağlasın, çağlasın. Bülbül cəhcəh vuran, bülbül cəhcəh vuran, bu bağa gəlsin, gəlsin. Bülbül cəhcəh vuran, bu bağa gəlsin, gəlsin. Cəfaya dözəsən gərək, gərək. Hər cövrə cəfaya dözəsən gərək, gərək. Osman Sarvəlli bir şair kimi dünyanın yükünü öz sinində daşıyan sənətkardır. İsmail Şıxlı, Xalq Yazısı. Oylağımda boran qopdu bir zaman. Dağ başını qaralmağa başladı. Qanadından yaralandı laçınım. Turacımız saralmağa başladı. Qapımızı döydü qara bir külək. Baxçamızda nə gül qoydu, nə çiçək. Payız fəsli şaxta vurmuş xəzəl tək. İrzi rəngim saralmağa başladı. Zaman gəldi, üzümüzə doğdu gün. Çiçəkləndi ilk bahar ömrümün. Büsat qurdu hər məhlədə, toy, düğün. Yar könlünü yaralmağa başladı. Qocalığı heç qaxmayın başıma, yeni çatır ömrüm 50 yaşına. Ağ gün çəkdi sağ əlini başıma, ağ saçlarım qaralmağa başladı. Xalqıma, mənim aşkım, şair olmağıma, şeirlə, sənətlə məşğul olmağıma səbəb, xalqımıza yaxınlığım, xalq yaradıcılığına yaxınlığım və ona olan hörmət və möhəbbətim o mənim üçün qiymətlidir. Osman Sarvəlli 1990-cı il 2 iyul tarixində dünyaya gözlərini əbədi yumdu. Ancaq yaratdığı bir-birindən dəyərli əsərlər xalq yaddaşını, milli mədəni irsi özündə yaşadan şeirləri bizə yadigar qaldı. Belə bir söz var, hər bir şairin yazısının ömrü onun əsərlərinin ömrü qədərdir. Yəni bu mənada Osman Sarvəllinin bizə miras qoyub getdiyi əsərlərin ömrü əsrlərə dayandığı kimi, o əsərlər də öz müəllifini əsrlər boyu Azərbaycan xalqının, Azərbaycan oxucusunun yaddaşında, qəlbində əbədi yaşadacaqdır. Belə, əziz tamaşaçılarımız, əziz ədəbiyyat sevərlər, biz daha bir ədəb portretlər verilişinin sonuna gəlib çatdıq. Yeni bir verilişdə yeni bir mövzu ilə yenidən görüşəcəyik. İndi isə ayrılmaq vaxtıdır. Sağ olun, sağlıqla qalın.